Bir grup vətəndaş Spark, əsl adı Yevrastoy, məhdud məsuliyyətli cəmiyyətdən şikayət edirlər. Şikayətçilər yazırlar. Şikayətimiz Spark şirkətindəndir. Bizi 2017-ci ildə oktyabr ayında pilot layihə adı ilə yaşadığımız Təbriz, Məmmədov və Kazımzadə küçələrindən köçürdülər ki, 20 aya sizə yeni binalar tikib mənzillər təhvil verəcəyik. Müqavilə öhdəliklərinə əməl etməyən şirkət öz müqaviləsinin 2.2.5-ci maddəsini pozaraq bizi köçürə bilmədi. Daha sonra yeni müqavilə imzalamağa dəvət edən Spark şirkəti indi isə ərazinin tikintisini demək olar aparmır. Dəfələrlə şirkətə bu barədə edilən iradlar, şikayətlər və dövlət qurumlarına müvafiq şikayətlər cavabsız qalıb. Ərazidə bizdən başqa olan pilot layihələr bizim söküntümüzdən sonra belə gec köçürülməsinə baxmayaraq artıq onların binaları yekunlaşma mərhələsindədir və yeni ilin ilk aylarında hətta bəziləri sakinlərin istifadəsinə də veriləcək. Tanıdığımız insanlardan neçəsi bu problemin mənəvi və psixoloji sarsıntılarından dolayı vəfat ediblər. Biz nə vaxta kimi kirayələrdə sürünəcəyik, evimizə köçməyəcəyik. Daha sonra şikayətçi Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi Azərbaycan Respublikasının Baş Prokurorluğuna bir qrup sakin tərəfindən şikayət ünvanlayıb. Hörmətli cənab Vilayət Eyvazov, hörmətli cənab Kamran Əliyev, biz 2017-ci ilin oktyabr ayında yaşadığımız ərazidən Yevrastroy, yəni Spark şirkəti tərəfindən pilot layihə olaraq müqavilə əsasında 20 aylığa kirayələrə köçürüldük. Lakin şirkət 20 ay müddətində tikintini özlərinə məlum olan səbəblərdən yekunlaşdıra bilmədilər və yeni müqavilə imzalatdırdılar. Bundan başqa kirayə pullarının verilməsində ciddi problemlər yaşayırıq. Həmin ərazinin yaxınlığında yerləşən digər pilot layihələrdə tikinti tam sürətlə davam edib və çox güman ki, bu ilin sonunda onlardan bir neçəsi artıq sakinlərə təhvil veriləcək. Qonşularımızdan bir neçə nəfər bu problemlərin mənəvi və psixoloji sarsıntılarına tab gətirməyərək vəfat etdilər. İndi isə şirkət daxilindən sızan məlumatlara əsasən şirkətin şərikləri problemlərə görə ölkə xaricinə qaçıblar. Son qalan sahibi isə biletlərini alaraq qaçmağa hazırlaşır. Hörmətli cənab nazir, hörmətli baş prokuror, biz sakinlər olaraq qanuna müvafiq qaydada şirkətin bizim tikintidən kənarlaşdırılaraq başqa bir şirkətlə əvəz olunmasına və baş vermiş qanun pozuntularını araşdıraraq şirkət rəhbərliyinin cinayət məsuliyyətinə cəlb olunmalarını sizdən xahiş edirik. Bu müraciəti 30 nəfər şəxs imzalayıblar. Məsələ ilə bağlı Spark İnşaat Tikinti şirkətinin də münasibətini ictimailəşdirməyə hazırıq.